Değerli izleyiciler, bizim kanalı mənfur düşmənlər də izləyib videolara spam atırlar. Sizdən xahişimiz budur ki, videoları maksimum dərəcədə bəyənib paylaşmağı unutmayın. Qarabağ Azərbaycandır. Allah əskərlərimizi qorusun. Son dəqiqə. Ermənistan Başnaziri Nikol Paşinyanın parlamentdəki çıxışından sonra Ermənistan parlamentinin və hökumət evinin binaları qarşısında etiraz aksiyaları keçirilir. Ox24.com xəbər verir ki, bu barədə Ermənistan mediası məlumat yayıb. Parlamentin yaxınlığında keçirilən aksiya zamanı mitingçilər Baqramyan prospektini bağlayıb, nəqliyyatın hərəkəti dayandırılıb. İnsanlar küçələrə axışır. Allah düşmənimizi məhv etsin. Allah ordumuzu qorusun. Qələbə bizimdir. Son dəqiqə. Bugün səhər düşmən tərəfi itirdiyi mövqələri geri qaytarmaq üçün hücuma keçib. Ox24.com xəbər verir ki, bu barədə Kaliber məlumat yayıb. Bildirilir ki, sentyabrın 14-də səhər saatlarında Ermənistan, Laçın və Kəlbəcər istiqamətlərində mövqələrimizi artilleriya atəşinə məruz qoyub. Mənbələrin məlumatına görə düşmən də itirdiyi mövqələri geri qaytarmağa cəhd edib. Lakin bölmələrimiz tərəfindən hücumun qarşısı qətiyyətlə alınıb. Nəticədə düşmən ciddi itkilər verərək geri çəkilib. Düşmənin itkiləri 30 olduğu bildirilir.